Bakı şəhərinin əsası 7-8-ci əsrlərdə qoyulmuş və neft amili onun inkişafında mühüm rol oynamışdır. Azərbaycanda insanlar nefti emal etməyə çox tez öyrənmişdilər. Qobustanın daş dövrünə aid petroqliflərində qayıq şəkillərinə rast gəlinirdi. Mütəxəssislərin fikrincə, artıq o zaman geniş istifadə edilən qayıqların hazırlanmasında qır və bitumi ilə hopdurulmuş qamışdan istifadə edilməsi o dövrdə yerli əhalinin neftdən bacarıqla istifadə etdiyini sübut edirdi. İtalyan səyyahı Marco Polo 1272-ci ildə Böyük İpək yolu ilə Çin'i ziyaret edərkən Bakı şəhərində neft ticarətinin inkişaf etdiyini və insanların qumdan sızan nefti çıxardıqlarını bildirdi. O dövrlərdə neft ancaq məişətdə yanacaq kimi tibbi və hərbi məqsədlər üçün istifadə olunurdu. Ondan mənzillərin istilməsində və işıqlandırılmasında, evlərin damlarının örtülməsində, istifadə edilən maye bitumun, yəni qırın və yanmış əhəng daşının hazırlanmasında, habelə insanların və ev heyvanlarının müalicəsində də istifadə edilmişdir. Göründüyü kimi neft Azərbaycanın strateji sərvətidir. Azərbaycan neft sənayesinin tarixi nə qədər qədim olsa da, onun coşqun inkişaf dövrü 19-cu əsrin ikinci yarısına təsadüf edir. Azərbaycanda neftin sənaye üslü ilə emalı 1830-cu illərdən başlayır. Bu illərdə Bakı neft mədənlərinin müdürü olmuş Vaska Boynikov Bakıda neft emalının təşkilini təklif edir. O, ağ neft alınması üçün xüsusi emal qurusu yaradır və 1837-ci ildə dünyada ilk dəfə Abşeronda neft ayırmə qurusu istifadəyə verilir. Balaxanada fəaliyyətə başlamış neft emalı zavodu dünyada ilk dəfə olaraq təbii qaz yandıraraq buxar və qızdırılan yağ ilə damıtma üsulunu tətbiq etdi. 1848-ci ildə dünyada ilk dəfə mexaniki qazma, buruq üsulu ilə Bibeybətdə neft qurusu işə salındı. Neft məhsullarına tələbat artdıqca, Azərbaycanda neft emalı ilə bağlı ilk zavodlar yaradılmağa başlandı. Bakı sakini Cavad Məlikov dünyada ilk dəfə 1863-cü ildə neft emalında soyuducudan istifadə etməklə müasir kerosin zavodunu inşa edir. Bu, yüksək keyfiyyətli kerosin istehsalını 35-40% artırmağa imkan verirdi. 70-ci illərdən neft quyularının buruq və zərbə üsulları ilə qazılması yalnız 100 metr dərinliyə qədər mümkün olurdu. Ona görə də tezliklə Bakı neft mədənlərində neft quyularının qazılmasında açılmayan ştanglar tətbiq etməklə zərbəli ştang usulu, digər adı ilə Bakı usulu geniş yayılmağa başladı. Bu illərdə hərraca çıxarılan neftli torpaqların bir qismi Hacı Zeynalabdin Tağıyev, Musa Nağıyev, Şəmsi Əsədullayev və Murtuza Muxtarov kimi azərbaycanlı sahibkarlara məxsus idi. 1873-cü ildə Balaxanında ilk dəfə olaraq neft fontan vurdu. Abşeron mədənlərində də ilk dəfə buxar maşınlarından istifadə olunmağa başlanıldı. 10 ildən sonra Abşeron mədənlərində at qoşquları və əl əməyi tamamilə buxar maşınları ilə əvəz olundu. Elə eyni ildə məşhur Qara şəhər yaranır və neft ayırma sənayesi cəmləşməyə başlayır. Tağıyevin ticarət evi 1875-ci ildə böyük həcmdə benzin istehsal edən ilk şirkət olur. 1879-cu ildə Nobel qardaşları Bakıda sürtkü yağları istehsal edən zavodu işə salır. Neft sənayesində xarici kapitalların güclənməsi nəticəsində texnika yaxşılaşdı və neftin daşınması daha da təkmilləşdi. Böyük həcmdə neftin daşınmasını həyata keçirmək üçün xarici şirkətlər Azərbaycanda yeni texnologiyalardan istifadə etməyə başladılar. Bunu nəzərə alan İsveçin Nobel şirkəti Həştərxanla Bakı arasında dünya tarixində ilk dəfə neft daşıyan gəmilərdən istifadə etməyə başladılar. Bundan sonra 1877-ci ildə inşa edilən dünyada ilk neft daşıyan tanker olan Zoroaster, yəni Zərdüşt, dünyada ilk dəfə Xəzər dənizində üzməyə başladı. Çıxarılan neft mədənlərdən zavodlara çəlləkçi və arabasların çox ağır zəhməti bahasına daşınırdı. Neft və neft məhsullarını saxlamaq üçün ilk vaxtlar taxta çənlərdən, ambarlardan və daha sonra isə metal çənlərdən istifadə olunurdu. Qazılan neftin mütləq həcmi baxımından 1900-1901-ci illərdə Bakı neft sənayesi 9,1 milyon ton neft istehsal edən ABŞ ilə müqayisədə 11,5 milyon ton neft istehsal edərək dünya neft istehsalının 51,5%-ni təşkil etməklə dünya üzrə birinci yerin sahibi oldu. Neft sahibkarı Fon Qaber 1911-ci ildə Suraxanada qazdırdığı quyuların birində rotor qazmasını tətbiq etməyə başladı. Tezliklə zərbəli qazmanı fırlanma qazması, yəni rotor qazması əvəz etməyə başlayır və bu qazma prosesin sürətini xeyli artırmağa imkan verirdi.
1924-cü ildə Suraxanada işlərin neft quyusu qazıldı. Bu quyu bir pilləli reduktorlu turbu borun vasitəsilə qazılmış və bununla da müasir turbin qazmasının əsası qoyulmuşdur. Sonrakı illərdə neft kimya sənayesində böyük töhfələr vermiş, kimyaçı alim Yusuf Məmmədəliyevin rəhbərliyi altında metanın və etanolun sintezi və neft qazları əsasında benzin üçün yüksək oktanlı komponentlərin alınması üslü işlənib hazırlanır. İndi isə gəlin Azərbaycan neftinin 2-ci dünya müharibəsi illərində mühüm rollarından danışaq. Hitlerin Sovet İttifaqına hücum planlarında Azərbaycan mühüm əhmiyyət daşıyırdı. Neft hər yeni dönemdə ölkənin müqəddəratını həll edən başlıca amil idi. Yeni tarixin ən böyük savaşında, 2-ci dünya müharibəsində faşizm ilə mübarizə aparan Sovetlər dövlətinin az qala bütün hərbi texnikası Azərbaycandan axan neft ilə hərəkətə gəlirdi. Beləliklə, Bakı nefti və onun emalı məhsulları 2-ci dünya müharibəsi illərində şərq cəbhəsində Alman faşizmi üzərində qələbənin çalınmasında özünün əhəmiyyətli tarixi rolunu yerinə yetirdi. Böyük qələbə naminə qoyulmuş sərmayenin Bakıya bağlı olduğu bəlli idi. Elə bu səbəbdən, müharibədən dərhal sonra iqtisadiyyatın əsas intellektual potensialı Xəzərin dərinliklərində gizlənmiş zəngin neft yataqlarının aşkarlanmasına yönəldildi. Dənizçilər ta qədimdən Xəzərin altından boylanan qara qayaların, bu ərazidə batıb qalmış gəmlərin, ətrafda köpüklənən suyun vahiməsindən çox danışırdılar. Dünyada ilk dəfə olaraq 1946-1948-ci illərdə dənizdə metal estakadaların inşasını Azərbaycan neftçiləri həyata keçirməyə başladılar. Və bu da Sovet Azərbaycanının mühəndislərinin texniki nailiyyətlərindən biri idi. 1949-cu il 7 noyabr. Tarixə qızıl hərflərlə yazılacaq bir gündə dənizin 942 metr dərinliyindən neft fəvvarə vurur və bununla da Xəzərə göndərilmiş kəşfiyyat dəstəsi dövrün ən möhtəşəm kəşfinə imza atır. Beləliklə, Azərbaycanın ürəyi Bakıda, dənizdən neft çıxarmanın əsası qoyulur. 7 batmış gəmi adası kimi qorxunc bir adla tanınan məkan daha sonra neft daşlar kimi tanınır. Polad estakadaları üzərində qərar tutan, Xəzərin dərinliklərinə doğru uzanan əzəmətli neft daşlarının əsası 70 yaşlı qocaman Bruqla qoyulub. Sovet mühəndisləri 1949-cu ildən başlayaraq neft daşlarında dəniz qazma və mədən sahəsi yaratdılar ki, bu da o zaman insanların dənizdə yaşadıqları ən böyük süni yaşayış ərazisi idi. Kiçik ada ilbəl böyüyərək dəniz tərsində şəhərə çevrilir. 60-cı illərin sonunda neft özünün intibah dövrünü yaşayırdı. Ölkədə istehsal olunan bütün neftin 3-də 1 hissəsi neft daşlarının payına düşürdü. Azərbaycanda sənaye üslü ilə neft çıxarılmasına başlanandan illər sonra, nəhayət 1971-ci ildə milyardıncı ton neftin hasılatı təntənəli şəkildə qeyd olundu. 1994-cü il sentyabrın 20-sində Xəzərin Azərbaycan sektorundakı Azəri Çıraq günəşli yataqlarının dərin su qatlarında birgə işlənən və hasıl olunan neftin pay şəklində bölüşdürülməsi haqqında dünyanın 8 ölkəsi və 11 ən iri neft şirkətləri arasında əsrin müqaviləsi adlandırılan strateji saziş imzalandı. Xəzər dənizindən Aralıq dənizi sahilinə dək 3 ölkəni birləşdirən Bakı-Tbilisi-Ceyhan boru kəməri 2006-cı ildə istismara verildi. Bu boru kəməri hazırda əsasən Azəri-Çıraq günəşli yataqlarından hasil edilən nefti və Şah dənizdən hasil olunan kondensatı Azərbaycandan nəql edir. O, Bakı yaxınlığındakı Səngəsal terminalından başlayıb, Azərbaycandan, Gürcüstandan və Türkiyədən keçərək Aralıq dənizinin Türkiyə sahilindəki Ceyhan dəniz terminalına qədər uzanır. İlk neft uzunluğu 1768 km, gündəlik ötürmə gücü 1,2 milyon barel olan Bakı-Tbilisi-Ceyhan boru kəməri ilə 2006-cı il mayın 28-də Türkiyənin Ceyhan limanına çatır və daha sonra iyulun 13-də Ceyhan limanında boru kəmərinin rəsmi açılış mərasimi keçirilir. 2012-ci il iyun ayının 26-sında Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və həmin ildə Türkiyənin baş naziri vəzifəsində yer alan Rəcəb Tayyip Erdoğan Trans Anadolu Təbii Qaz Boru Kəməri, qısa adı ilə TANAP layihəsi ilə bağlı sənədləri İstanbulda imzaladılar. Daha sonra 2015-ci ildə TANAP-ın digər adı ilə Enerji İpək yolunun qarşıda təməli qoyuldu. TANAP Cənub Qaz Dəhlizinin bir parçasıdır. 7 ölkəni birləşdirən Cənub Qaz Dəhlizi böyük bir infrastruktur proyektdir və 4 proyektdən ibarətdir. Onlardan 3-ü Şah Dəniz, Cənub Qafqaz və TANAP-dır. 4-cüsü isə Trans Adriatik Boru Xətti, qısa adı ilə TAP-dır. Dünyanın ən uzun və daşma həcminə görə ən böyük təbii qaz boru xətlərindən biri olan TANAP, Yunanistan sərhədində Trans Adriatik Boru Xəttinə bağlanır.
1850 km uzunluğunda olan TANAP-ın əsas məqsədi Azərbaycan qazını Türkiyəyə çatdırmaq və Türkiyədən Avropaya ixrac etməkdir. Və nəhayət, Trans-Anadolu təbii qaz boru xəttinin 2018-ci il iyunun 12-sində Türkiyənin Eskişehir şəhərində açılış mərasimi oldu. Neftçi əməyi Azərbaycanda hər zaman yüksək dəyərləndirilib. Neft Azərbaycanın təbii sərvətidir. Ölkənin daha qiymətli sərvəti isə onun insanıdır. Xəzərdə gecə-gündüz minlərlə neftçi çalışır. Xəzər başqa dənizlərə bənzəmir. O daim öz sərvətləri ilə xidmətdədir. Xəzərin qucağından minlərlə metr dərinlikdən qara qızıl çıxaran qəhrəman neftçilərimiz insan zəkasının və zəhmətinin əldə etdikləri nailiyyətlər vasitəsilə nələrə qadir olduğunu bütün dünyaya sübut etdilər.